Azerbaycan Sovet dramaturgiyasının banisi, görkemli Sovet yazıcısı Cəfər Cabbarlı'nın abidesinin açılışına minlerle adam toplaşmıştı. Mitingdə Heydər Əliyev yoldaş, ədəbin yaradıcılığına yüksək qiymət vererek qeyd etdi ki, Cəfər Cabbarlı ədəbiyyatımızın formalaşdığı bir dövrdə, yeni həyatın təsdiqi uğrunda, Azərbaycan torpağının sosialistcəsinə yeniləşməsi, çiçəklənməsi uğrunda yorulmadan yaradıcı şəkildə mübarizə aparmışdır. Azərbaycan paytaxtının hüsnünə yaraşıq verən bu gözəl abidə, heykəltaraş, Azərbaycan SSR Əməkdar İncəsənət xadimi Mirqasımovun və arxitektor Qədimovun layihəsi əsasında yaranmışdır. Doğma xalqının nəğməkarı, beynəlmiləlçi sənətkarın yaşadığı evdə xatirə muzeyinin yaradılması yazıçıya dərin hörmət və məhəbbət ifadəsi oldu.